Sonuncu görüşümüzden sonra dünyada ve regionumuzda bir çox hadiseler baş verib. Esas geosiyasi değişiklik Azerbaycan'ın erazi bütövlüyünün ve suverenliyinin tam bərpasıdır. Bu fikri Prezident İlham Əliyev Mart'ın 14'ünde Bakıda işe başlayan parçalanmış dünyanın bərpası mövzusunda 11. Global Bakı Forumunun açılış mərasiminde çıxış ederken deyib. Dövlət başçısı əlavə edib ki, Azerbaycan işğalın qurbanı idi, etnik təmizləməyə məruz qalmışdı. Bütün tarixi faktlar tam aydın idi və biz ədaləti, beynəlxalq hüququ özümüz bərpa etdik. Heç kəs bizə kömək etmədi. Biz bunu özümüz etdik və göstərdik ki, güclü siyasi iradəmiz, həmçinin potensialımız var. Çünki güclü hərbi imkanlar və xalqın birliyi olmadan biz uğur qazana bilməzdik. Prezident vurğulayıb ki, sonuncu antiterror əməliyyatından sonra hərbi sursatlar, ağır silahlar, zirehli maşınlar müsadirə olundu ki, onların dəyəri 1 milyard dollara yaxın idi. İkinci Qarabağ müharibəsində götürülən hərbi qənimətlərin dəyəri isə 5 milyard Amerika Birləşmiş Ştatları dollarına yaxın idi. Belə olan halda sual yaranır ki, Ermənistan bütün bu pulları hardan əldə edib? Məlum idi ki, Ermənilərin Azərbaycana qarşı istifadə etdiyi bütün silahlar onlara pulsuz verilmişdi. Qeyd edək ki, Bakıda, Gülüstan Sarayında Prezident İlham Əliyevin himayesi altında və Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkilatçılığı ilə parçalanmış dünyanın bərpası mövzusunda 11-ci Qlobal Bakı Forumu keçirilir.